Köhnədən oğruların məqsədlərinə çatmalarını çətinləşdirmək üçün dəmir qapı, barmaqlıqlar və it saxlamaq kimi çətin bir o qədər də etibarsız yollar axtarırdıq. Halbuki dövr dəyişdi və oğruların da əlacsız qaldığı, yəni hədəflərinə gedən yolu kəsən çarə tapıldı. Evlərdə, obyektlərdə, avtomobillərdə siqnalizasiya sistemlərinin quraşdırılmasına başlanılması demək olar ki, bu məsələni köklü şəkildə həll etdi. Günümüzdə aktual olan problemlərdən biri də evlərdə, obyektlərdə, avtomobillərdə siqnalizasiya sistemlərinin quraşdırılmamasıdır. Buna görə də hər il yüzlərlə oğurluq hadisələri baş verir. Avtomobillərin qaçırılması, obyektlərin yandırılması kimi hallarla da qarşılaşırıq. Lakin bu cür problemlərlə rastlaşmamaq üçün Daxili İşlər Nazirliyinin Baş Mühafizə İdarəsinin strukturuna daxil olan mərkəzləşdirilmiş mühafizə məntəqələri obyektlərdə, evlərdə siqnalizasiya sistemləri quraşdırır. Bu siqnalizasiya sistemlərinin sayəsində bir çox xoşagəlməz hadisələrin qarşısı alınır. Siqnal ötürücüləri deyə bu məlumat çatır yerinə ki, filan ünvanda nəsə bir hadisə var ya, təhlükə var, nə var. Yəni texnika öz işini görür. Bir mağazaya oğru 3 dəfə gedib oğurluq eləmişdi həmin o marketdən, kiçik marketdən. Siqnalizasiya qoşdursan, arxayın ola bilərsən də, yəni obyektini axşam bağlayarsan, rahat gedib evində yatarsan. Yəni bu gün bu sistemin qoşulması vacibdir. Təkcə oğurluq halları yox, yanğın, şüşə qırılması belə baş verdikdə dərhal mərkəzə xəbər ötürülür. Bizim operatorlar sutka ərzində daxil olan məlumatları nəzarət edirlər. Həyəcan daxil olduğu halda obyektlərdən həmin həyəcanı ötürürlər yerlərdə. Çocuq qruplarımıza adətən oğurluq olandan sonra müraciət olunur bizə, istər mənzillərdə olsun, istər obyektlərdə olsun, ancaq oğurluq olandan sonra. Bu sistemlərin quraşdırılması yerlərdə fəaliyyət göstərən mühafizə idarələri tərəfindən həyata keçirilir. Qiymətləri isə quraşdırılan sistemin keyfiyyətindən asılı olaraq 500 manatdan başlayır. Təbii ki, bu elə də az vəsait deyil, ancaq həyati təhlükəni nəzərə alsaq, bu qiymət elə də önəm daşımır. Quraşdırıldıqdan sonra isə obyektlərin əhəmiyyətindən asılı olaraq həmin əraziləri gündəlik mühafizə üçün qiymətlər təyin edilir. Bağlayıb getdiyi zamanla səhər açdığı vaxta kimi nə qədər vaxt gedirsə, hər bir saatına birinci kateqoriyalı obyektdən saatına 38 qəpikdən hesablanır, ikinci kateqoriya 33, üçüncü kateqoriya 26 qəpik. Mənzillərə bizə tətbiq olunur, amma standart 20 manat. İstəyir, gecə gündüz 24 saat, günün 24 saatin obyekt mühafizədə olsa, ayın 730 saatin olsa, 20 manatı ki, 20 manatı. Hər hansı hadisə ilə bağlı mərkəzə məlumat ötürülən kimi, mühafizə idarələrinin əməkdaşları 3 dəqiqə ərzində hadisə yerində olurlar. Dərhal vəziyyətlə əlaqədar polis şöbəsinin əməkdaşlarına da məlumat verilir. Həmin oğlunun hərəkət elədiyi otaqlar da biz bilirik ki, o hansı otaqda hərəkət edir? Koxnasın mətbəxtdə mi, salda mı, spalında mı, koridorda mı? Biz burada mərkəzə onun da yerini bilirik ki, onun hərəkət elədiyi zonanda bilirik. Radio dalğa ötürücüsü vasitəsi var. Orada baş verən məlumatı mərkəzə ötürmək. İstənilən halda onu kəssən də, qırsan da, belə yandırsan orada yanğın baş vermiş olsa da, o məlumat ötürülsürdü. Bəzən avtomobil qaçırılır, bəzən isə ehtiyat hissələrini oğurlayıb aradan çıxırlar. Belə hallarda avtomobil sahiblərinə küllü miqdarda ziyan dəyir. Bu cür hadisələr isə daha çox rus istehsalı olan avtomobillərdə baş verir. Buna səbəb də həmin avtomobillərin qapılarının daha sadə vasitələrlə açılması, siqnalizasiya və qoruma sisteminin olmaması və ya zəif olmasıdır. Bu cür halların qarşısını almaq üçün istənilən şəxs avtomobilində siqnalizasiyanı 30 manata ala və 25-30 manata da quraşdıra bilər. Siqnalizasiyada da oğurluqların qarşısı alınmaqdan ötürü maşına yaxınlaşanda bu mikrofon səsindən cürbəcür səslər çıxır. Yaxınlaşdırıb uzaqlaşdırmaq məsafəsidir. Yəni bir var yanından keçəndə siqnal çağırır, bir də var əl dəyəndən sonra, qapını açandan sonra. Vətəndaşların şəxsi əmlakının, o cümlədən mənzillərinin etibarlı mühafizəsi sahəsində profilaktik tədbirlərdən biri mənzillərdə, qarajlarda və s. yerlərdə siqnalizasiya sistemlərinin quraşdırılmasından ibarətdir. Bu üsul vətəndaşların əmlakına yönəldilmiş cinayət qəsdlərinin qarşısını almaq üçün ən əsas profilaktik tədbir sayılır. Hər hansı xoşagəlməz hadisənin yaşanmaması üçün əvvəlcədən tədbiri görsək, həm özümüzü, həm də ev və obyektlərimizi qorumuş olarıq.